Düşen son nefese dek rakibiyle ringde 3-5 tek be tek terefini tutacağım yalnız ve yalnız bir tablaşa çek bir de yalan bile gecede gelen defeye saklamadan vur var gecelle sağını kuruyor solu ki koştu oradan vur var gecelle içine çölüne ele takım da ta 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 tarma takım var gecelle vur var gecelle vur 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 Mən 6 7 8 9-cu sinflərə qədər əlaç olmuşam. Daha sonra biraz buraxmışam. O da nəyə görə? Mən bir dəqiq fənlərdən zəif olduğum üçün, riyaziyyat, həndəsə, fizika bunlardan zəif olduğum üçün ona görə amma 4-5 ilə bitirmişəm məktəbi. Həqiqətən 4-5 ilə. Dəcə mən deyirəm ki, tarixdən olimpiyadalara qatılmışam. Orada 2-ci, 3-cü yerdə olmuşam. Yəni oxuyan uşaq olmuşam. Və ona görə də öz biliyimə Bakı Dövlət Universitetinin tarix fakültəsinə daxil olmuşam 2003-cü ildə. Mən dalaşqan uşaq olmamışam. Mən həqiqətən məktəbdə o qədər dalaşqan olmamışam, yəni açığı. Olub, təbii ki, ölü, hər bir uşağın həyatında olardı bir dəfə, iki dəfə, üç dəfə. Yəni bu. Amma məsələn, mənim qardaşım daha çox dalaşqan olubdu. Hər gün dava idi, hər gün evə gəldi valideynlər. Mən elə olmamışam, mən sakit uşaq olmuşam. Amma sakit uşaqdan, yəni görürsünüz ki, idmançı. Ulduz deməyə bir idmançı, yəni yaxşı idmançı. Deyə bilərəm mi özümə bilmirəm, onu yəqin ki, başqaları deyə bilərlər. Parviz Abdullayev, vašmu vnimaniyu, damy i gospoda, po prozvišu Kobra. Parviz Abdullayeva mi pomnim, naverne, v pervu očeredь, po evo polifinalnemu pojedinku, v bojah po pravilam Çinli Kubok Tatnefti, kde on vstretilse s Maksimom Smirnovim. Parvizi, əvvəl birinci dəfə mən bayec proqramı var, orada baxdım da onun döyüşləri çox xoşuma gəldi. Sonra şəxsi tanışdığımız hələ iş yerimizdə oldu. Pərviz 93-cü ildə Ağdam şəhərindən də gəlib və çox çətin bir şəraitdə yaşayıblar. Yəni, hər insanın bu çətin şəraitdə yaşayıb bu dərəcədə idmanla məşğul olması çox ağır məsələdir. Ümumiyyətlə, Azərbaycanda belə olanların daha da çox olması Azərbaycanın qüdrətini çoxaldır. Mən hər bir professional idmançını izləyirdim və Pərviz də onlardan biri idi ki, mən ümumiyyətcə Pərvizi hansısa televiziya verilişlərində və yaxud yazılarda oxuyurdum və çox xoşuma gəlirdi Pərvizin ümumiyyətcə bir idmançı kimi Azərbaycanı layiqincə təmsil eləməsi. Hansısa bir tədbir idi, Pərviz mənə yaxınlaşdı özü, bəs tanış olmaq üçün. Bugünkü gündə maşallah Azərbaycanda bu idman növündə, yəni kickboxing idman növündə çox tanınmış idmançılarımız var və hər bir kəs öz zəhmətini qoyub bu idman növündə. Pərviz də onlardan biri idi. Ancaq Pərviz o idmançılardan çox fərqli idi. Və ona görə də mən Pərvizlə tanışlığım mənim üçün də xoş oldu. Pərvizi fərqləndirən cəhətlərdən biri ondadır ki, onu elə-belə sadəcə yəni ancaq idmanla məşğul olur, intellekti yoxdur, belə anlayışı yoxdur. Pərviz həm də intellekti dostdur. İntellekti yoldaşdır və ondan söhbət eləyəndə yəni istənilən mövzudan söhbət eləyə bilərsən və baxırsan ki, dünya görüşü yerində olan bir adamdır. Bizdə belədir də, məsələn, tutaq ki, deyirlər ki, falan kəslə döyüşəcəksən bir ay əvvəldən. Mən artıq onu başlayıram izləməyə, YouTube-da mı, haradasa mənə onun döyüşlərinin yəni kadrlarını yollayırlar, mən başlayıram o idmançını izləməyə. Yəni, idmançı izləyirsən, deyirsən ki, bunu keçərəm bu idmançını. Lakin döyüşə çıxırsan, tamam başqa bir şeylə qarşılaşırsan, yəni bu başıma gəlibdir. Ən son döyüşümdə Qəbələ Fight Series yarışında, yəni Çinli idmançı ikinci nömrə idi, yəni döyüşlərinə baxmışdım, iki nömrə işləyirdi, yəni ikinci nömrə nə deməkdir, müdafiədə işləyirdi. Lakin yəni ilk raund başlamayla o hücuma keçdi mənim üstümə. Biraz orada məndə çaşqınlıq yarandı ki, yəni gözlənilməz bir şeydir. Ona görə bilmək olmur. Yəni rəqibi uda bilərsən yoxsa mən nə zaman bilirəm də mən özümə bunu aid edirəm. Döyüş başlayır. İlk udardan mən 1-2 zərbə buraxıram ki, yəni rəqibi öyrənmək üçün istəyir zərbəsini, istəyir yəni onun nəyə qadir olduğunu öyrənmək üçün və artıq orada özümə deyirəm ki, hə, bu döyüş mənimdir.
Yarışlara gedəndə valideynlərin nə istəyir keçirir? Yəqin ki, onlar izləyirlər mənim yarışlarımı canlı olaraq. Çətin olur, başa düşürəm onları. Çünki mən belə bir misal gətirirəm ki, mən qardaşım döyüşəndə mənim, mən özüm onu, yəni sekundantlıq deyirlər də, yəni özüm çıxarmışdım döyüşə. Çox, belə, necə deyim sizə, çox belə ağır bir şeydir də. Elə bilirsən ki, özün döyüşürsən, yəni sənin qanından biri döyüşür. Həqiqətən də elə bir özüm qıraqda, yəni o nə edirdi, mən onu edirdim, yəni qıraqda elə bilirdim ki, mən özüm döyüşürəm orada. Yəqin ki, mən də inanıram ki, yəni valideynlər də həmin hissləri keçirirlər, yəni qardaş, ata, ana. Mən indi deyiblər də, məsəl üçün mən qayıtdım, deyiblər ki, boşum evdə şey, döyüş gedirdi evdə, hamı döyüşürdü. Demək olar ki, mən ondan çox həyəcanlanıram, yəni o döyüşür, mən ondan daha pis həyəcanlanıram ki, yəni qardaş da istər istəməz, idman da olur, hər şey olur. Eşitdiyim məşqçidir. Bir də bir tək məşqçinin səsinə konsentrasiya, adaptasiya oluram yalnız ona. Hər bir şey yaddan çıxır. Orada oturan insanlar, ringin ətrafında canlı olaraq izləyənlər, yəni televizor arxasında olanlar, o böyük bir şeydir. Əgər insan ringdə səslər eşidirsə, başqa şeylər fikirləşirsə, o artıq məğlubiyyətə doğru gedir. Məşqçi döyüşün 100%-ni görür qıraqdan. Rəqibin hansı hissəsi boşdur, açıqdır, yəni vurmaq üçün də. Amma məsələn mən döyüş zamanı onu görəmirəm. 50 görə bilərəm mən maksimum rəqibi. Amma məsələn məşqçi qıraqdan tam döyüşü açıq aydın görür. Mənim hansı hissəm boşdur, hardan zərbə yeyirəm. Məsələn mən son yarışda Dennis Crowell Holland məşqçim gəldim. Birinci raund başa-başda belə bir üstün şeylədim, apardım düzdür. Bu yenə də tam deyildi də. Orada mənə iki kəlmə ki, yəni ciyər boşdur, qara ciyər. Çalışırsan ancaq ciyəri işləyirsən. Əli başalladırsan, ciyərə qutarsan, elə də oldu, nakaut. Artıq o gördü döyüşü, yəni görür döyüşü, 100% görür. Ona görə də məşqçini eşitmək vacibdir. Məsələn, idmançı var ki, həyəcandan onu eşitəmir. Daha gəlir ring round arasına, orada da həyəcandan eşitəmir. Yəni, o bir, elə bir şey də olur. Mən özümü deyərdim, özüm o anları keçirtmişəm. Fiziki durumum çox yaxşı idi. Texniki də deyərdim ki, zəif deyildi. İlk addımlarım idi karatədə. Mən özümdən balaca bir Yaponla görüşdüm. Elə belə, yəni yarış deyil idi. Biz bundan dedim, gəl döyüşək. Təzə vaxtlarımız idi karatədə. Başladıq bundan döyüş aparmağa. Mən bacardığımı istədim. Fiziki bunu vuram, tutam və yaxud ayaq zərbələrini vuram. Bu adam qabağımda yox olurdu. Heç cürə tuta bilmirdim və yaxud nə hərəkət eləmək istəyirdim, bu adam məni qabaqlayırdı. Sonradan biz məşqi bitirəndən sonra oturduq, dedi, sənin hər şeyin çox gözəldir, dedi. Fiziki durumun çox gözəldir, texnikan çox gözəldir. Döyüş qurmağı bacarırsan, amma sənin bu xarici görünüşündədir bunların hamısı. Sənin daxilin yoxdur, sənin daxili karatən yoxdur. Dedim, bu nə deyir? Bu daxil karate nə olan şeydir? Mənə çatmadı. Dedi ki, zaman çatar, uzun müddətdən sonra anlayarsın. Bu elə sualın cavabı olaraq, doğrudan da mən onu çox fikirləşdim. Dedim, məşəb, bu nə danışır öz-özünə? Daxili karate, mən yaxşı ayaq vururam, mən nə bilim, nə eləyirəm, amma vura bilmədim də bu adamla. Sonradan getdikcə mən karatenin seminarlarına getdim, yaxşı müəllimlərin yanında öyrənməyə başladım xarici müəllimlərdən, Yaponlardan deyirəm. Və bu doğrudan da bunun fəlsəfəsi buymuş.
Yəni hər bir elədiyin hərəkətə cavab verməlisən və hər elədiyin hərəkəti anlayıb eləməlisən. Düşünürəm Pərvizdə bunlar var. Yəni bugünkü Pərvizin qələbələri onu göstərir ki, Pərviz olan şeyləri tamamlaya bilib. Ancaq deyə bilmərəm tam istədiyim səviyyədədir. Allahın köməkliyi ilə həm məşqlər, məşq prosesində Pərviz hər məşqdən sonra puxtələşməyə başlayır. Pərviz dəyişir. Pərviz artıq zərbə vurmamışdan öncə düşünür. Pərviz dedi ki, müəllim, çox istəyərdim ki, sizlə birgə məşğul olam. Çünki əllərim çox yaxşıdan, bayaqlarımda zəifçilik var. İstədiyim kimi deyil. Və mən hələliklə razılaşdım. İlk addımlarında Pərvizin ayaq zərbələrini mən karatədə olan texnikanı başladım Pərvizə tətbiq eləməyə. Bazasını qoyana kimi Pərviz çox əziyyətlər çəkdi. Amma sevindirici hal burası idi ki, Pərviz dözümlüydü və çox çəkmədi. Deyərdim ki, belə idmançının hazırlanması 6 ay çox az vaxtı. 6 ay ərzində Pərvizin deyərdim ki, ayaqları tam fərqli oldu. Pərvizlə məşq proseslərimizi özümüz qururuq. İsti vaxtlarda daha çox üstünlük verir ki, zal şəraitində yox. Yəni, daha çox yaxşı olardı havada məşq eləməyə. Şək! Bir əcəndə çatdır, əliniz yaxına çox. Rəqib var, döyüşürsən, ayaqdan çox sürətlidir, görmək olmuruz nə işləyir, təhlükəlidir, hər an bir zərbə çıxara bilər. Rəqib var ancaq əllə döyüşür və sən də ona uyğun taktika qurursan. Deyək ki, o ayaqdan güclüdürsə, sən artıq onu məsafəyə bıraxmırsan. Ancaq girirsən onun yaxından, əllə dalaşırsan ondan. Mən döyüşəndə yalnız hücum, dalaşma, yəni döyüş, hücum döyüşü. Döyüşünə üstünlük verirəm. Əl-əyaq, əl-əyaq. Yəni bunlar kombinasiyadır. Yəni bunları bir-birinə çalışdıraraq döyüşürəm. May 2012-ci ildə yəni qərar verdiyimiz bir klubdur. Artıq 2013-cü ildən fəaliyyət göstərir. Azərbaycan Kickboxing Federasiyasının nəzdində Hörmətli Federasiyamızın prezidenti, millət vəkili Adil Əliyev də bizə çox dəstək olur. Klubumuz 40-dan çox idmana gələn idmançı qardaşlarımız, dostlarımız var. Ümumiyyətlə, idmanla məşğul olmaq insanı tərbiyə eləyir. Bugünkü gün olimpiya kompleksləri tikilib və dövlət özün maraqlıdır ki, onun insanları sağlam olsunlar. Yəni, mən 2011-ci ilə mənzillə mükafatlandırmışam cənab prezidentimiz tərəfindən. Yəni, bu da təbii ki, cənab prezidentimizin idmana göstərdiyi qayğı nəticəsindədir ki, yəni, dünya çempionu mənzil, məsəl üçün, çox böyük bir şeydir, çox böyük bir mükafatdır və bu mükafat mənə verilib. 2010-cu ildə yeni idmançı olmuşam. Niyə də yox, çox razıyam. Birinci növbədə Allaha şükür edirəm və daha sonra təbii ki, valideynlərimə dəstək olublar hər zaman mənə. Məsələn, mən işləməmişəm heç bir zaman. Hər zaman məşq, məşq, məşq. Çünki belə olub dəmişə. Və sonra çox insanlar var ki, mənə köməkli olublar. Məsəl üçün, öz məşqçim Mehman Umudovu deyə bilərəm. Sonra Füzuli Musayevi. Çox insanlar var ki, məsələn, Rasim müəllim var. Hər zaman mən dəstək olub mənə. Hollandiya klubuna düşməyim, daha da ustalaşmağımın səbəbkarlarına biri mən Musa İsayev. Super Pro klubuna danışdı və onlar dost idilər də, Deniz Kravov ilə. Deniz Kravov ilə mənim indi promotorum, həm də Hollandiya məşqçim. Gedirəm, məsələn, döyüşlərimi təşkil olmağında, məsələn, Gloria qədər, yəni Gloria tərəf getməyimdə. Və eləcə də Azərbaycan Kickbox Federasiyasının rəhbərliyi, məsələn, Adil Əliyev,
ki, yəni o da dəstək olub mənə. İki idmançı döyüşür, onun biri ya qalib deyə məğlub. Hər zaman idmançı qalib gələ bilməz. Yəni mənim məsəl üçün kumirim Mike Tyson-dır. Mən hər zaman o idman, hər zaman ona baxanda zövq almışam mən. Tyson da düzübdür. Tyson da məğlub olub, nokautla da məğlub olub. Sadəcə olaraq yəni mən həmişə deyirəm ki, utandırmasın məni. Yaxşı döyüşüm, güclü döyüşüm, özümü göstərim. Desinlər ki, hə, döyüşdü də, kişi kimi döyüşdü, uduzdu. Məsələn belə. Onun təbii ki, qələbə şirindir, qələbə arzu edirəməmişəm. Məğlubiyyət hissi necədir bəs Pərviz? Məyus olursan da necə deyim, pis bir şeydir. Həqiqətən, yəni məyus olursan, bu boyda hazırlıq, uda bilərdim, olmadı. Söhbət edirsən də özün-özündən bir iki gün. Mən deyərəm ki, gecən yatmaq qeyri-mümkündür. Məsələn, mənim üçün də mən məğlubiyyət hissləri yaşamışam məndə. Depressiya düşürsən? Düşürsən, bəli. Mən rahat bir iki gün, üç gün ancaq o döyüş haqqında şeylər gelir beynimdə. Məsələn, hələ bir söz deyirəm, məsələn, ən sevmədiyim şeylərdən biri. Məqlub olub gəlsən, canı sağ olsun, olan şeydir, zad... Yəni, sənə belə təsəllilər verilir, biraz adama pis gəlir ki, yəni... Yəni, heç də danışmasalar onları? Hələ, danışmasalar daha yaxşı da, yəni təsəllil biraz adamı daha da belə depressiya salır. Məqlubiyyət biraz da məşqi artırmağa, səhvimdir. O səhvlərimi görməyə, səhv eləmişəm, demək ki, zəifəm, uduzdum, demək bunu düzəltmək lazımdır. Bəlkə zəiflikdən uduzmadım, səhvdən uduzdum, bunu düzəltmək lazımdır. Elə olub ki, məsələn, mən Hollandiyada hazırlaşdığım zaman, Rusiya döyüşünə də, dünya kəmbərinə hazırlığa, yəni son həftədə, yəni həm çəkis alırsan, yəni rejimdə olursan da, yemək, biraz ondan ye, biraz bundan ye, məsələn, suya qənaət elə, çox çətin olur. Yəni mən elə bir şey olub ki, yəni yolda gedə-gedə, yəni özüm-özümdə əsəbimdən ağlamışam ki, bəsdir də, yəni bu yəni tam səmimi də, yəni içimdən gələn deyirəm ki, bəsdir də, nə qədər olar edə, çəki sal, belə-belə-belə, deyinə-deyinə gedirsən də özün-özündə, amma çəkiyə çıxırsan, məsələn, yemək yedin, artıq o döyüşdə qələbədən sonra sən ləzzət alırsan ki, hə, demək ki, dəyərmiş. Bu həmişə belə olur, amma yəni dəyərmiş, amma yenə sonra başlayırsan, yenə həmin şeylər, sonra yenə yarış. Əsas məqsədim yalnız və yalnız Glory pilləsində döyüşmək və orada Azərbaycan bayrağını dalğalandırmaq. Təbii ki, çempion olmaq, dünya çempion olmaq, 70 kg 8 dərəcəsində. Bu günləri Azərbaycanı Pərviz Abdullayev və Zabit Səmədov, deyərdim ki, K1 deyərik və axır ki, Glory ora hələ Azərbaycanı ilk dəfə çıxış elədi, o da bizim Pərviz Abdullayev. Döyüşə təzə gedəndə, birinci dəfələrdə döyüşəndə uşaq vaxtları 12-13 yaşındaydım da onda. Onda qorxu hissi olurdu. Amma yenə də yəni mən elə bir şey zalda bir nömrəli uşaq olmuşam da həmişə yəni vuruşmuşam, qəşəng həmişə deyiblər Pərviz nümunə kimi də. Ona görə yenə də deyirdim ki, mən gedərəm, uduzaram. Birdən zalda deyərlər ki, Pərviz uduzdu. Yəni belə qorxu olubdu. Yəni uduzmaq qorxusu, yoxsa ki, yəni udardanmı, nədənsə qorxmaq qorxusu olmuyubdu. Lakin indi həmin qorxu daha çoxdur, yəni həmin uduzmaq qorxusu indiki məsuliyyət. Ona görə ki, artıq mən yəni əvvəlki rezultatların dərəcələri olmayan Pərviz deyil, yəni daha çox dərəcələr olan bir Pərvizəm və ona görə də həmin dərəcələri qorumaq, yəni həmin əldə etdiyin nailiyyətləri qorumaq daha çətindir, daha məsuliyyətli olduğu üçün qorxuram.
köşe. Təbriz Abdulvahid. Çox səbirliyəm. Yəni küçədə yəni dalaşmaq, yəni mənim heç vaxt yəni həyat tərzim olmayıb. Amma olub dalaşmışam. Yəni son həddə. Yəni, məsələn, mən səbir eləyərəm, lazım deyil. Söhbət eləməyə daha çox xoşlayıram. Yəni hər bir şey ola bilər də. Məsələn, mənim vurduğum zərbə ilə küçədəki insanın vurduğu zərbə bir deyil təbii ki. Yəni mən neçə illərdir bunun üstündə işləyirəm, məşq edirəm. Mən yəni düzgün vurmağı bacarıram. Təbii ki, mən vurduğum zərbədən çox şey ola bilər. Yəni səbir eləməyə bacarıram, yəni söhbət edirəm, bəlkə lazım deyil, yəni olduğu keçdi və yaxud belə də. Amma mən yenə deyirəm, o lazımdır. Əgər insan başa düşmürsə, təbii ki, onu başa salmaq lazımdır ki, yəni mən falan kəsəm, yəni lazım deyildi bunu eləmək. Mən səhv ayaqdan deyirdim. Müəyyən yaş var ki, artıq o yaşdan sonra sən getməlisən. Ya vaxtında getməlisən, ya da sən özləri aparacaqlar. Yəni o yerə, məsələn, mən fikirləşirəm ki, maksimum 33. 2-3 ildə məşğul ola bilər. Ondan sonra öz mənə elə gəlir ki, dövlətin, Azərbaycanın ictimai işlərində də o özünə yer tapa bilər. Mən ona sağlamlıq, ümumiyyətlə, ailəsini xoşbəxt, firavan böyütməyi arzu edirəm. Və o ki, o xəsiyyət onda, şarlıq xəsiyyəti var, o onda həmişə qalsın və bizim həmişə dövlətimizə, əvvəla ailəsindən sonra da dövlətimizə xeyir verə bilsin. Pərviz Abdullayevin özünü 2 ilə yaxındır ki, il yarım, 2 ilə yaxındır ki, bizim artıq əməkdaşımızdır. Fövqəladə Hallar Nazirliyinin əməkdaşıdır və sevinirici halı burasıdır ki, Fövqəladə Hallar Nazirliyinin əməkdaşı olaraq bu yarışlarda, ümumiyyətcə, hər bir zaman bizim nazirimizin adını ucalara qaldırır. Çox məmnunam ki, bu sahədə işə düzəlmişəm və burada bizə çox böyük şərait yadır, həm mənim idmanıma, həm mən işlədiyim zaman. Yəni, özü də bir, həm idman bir yana, yəni özü də bir qürur duyulası bir işdir ki, yəni xüsusi riskli xilas etməlidir də, sən öz həyatını risk ataraq insanların həyatını xilas etmək, bunun artıq özü bir qürurdur, özü bir fəxirdir. Qoy bizim gənclərimiz bunlardan ibrət götürsün və gələcəkdə də Pərviz kimi səviyyədə olan idmançılar, gənclərimiz artsın. Biz çox istəyərdik ki, professional səviyyəsində də artsın, amma şərt o deyil ki, mütləq bu geçsin, bu səviyyədə olsun, insan kimi formalaşsınlar, vətənini sevsinlər bizim gənclər, necə ki, Pərviz. Məşhur idmançılardan birində işitmişdim, ona sual vermişdilər ki, sizin üçün pik nədir? Yəni, sizin üçün pik nədir? Zirvə nədir sizin üçün? O dedi, mən hal-hazırda zirvədəyəm, pikdəyəm. Heç vaxt bu sözü işlətməz. Mən heç vaxt istəmərəm ki, o desin ki, mən zirvədəyəm, pikdəyəm. Udursan, ətraf get-gedə böyüyür, o gəlir, o gedir. Məsələn, amma yəni gəlir, gedir. Amma insanlar var ki, məsələn, 3 nəfər, 4 nəfər, yəni bu hər zaman sənin yanındadır. Pisində də, yaxşında da, qalib olanda da, məğlub olanda da bu hər zaman sənin yanındadır. Və bu hər zaman yanında olduğun insan sənin demək ki, dostun, yoldaşın, sirdaşındır. Ya idmançı düzgün yol seçir, idman, sabah dövlət qulluğu və yaxud da nəsə bir iş ucalır, ya da ki, banditlik, belə də yəni dələduzluq, bu müasir nəsə mafiya yəni, belə yerlərə qoşulur, sonu ya ölüm, ya da ki, zindanda belə. Yəqin mən də yəni bütün idmançılara təbii ki, düzgün yol seçməyi arzulayıram. Əsas məqsədim yalnız və yalnız Glory pilləsində döyüşmək və orada Azərbaycan bayrağını dalğalandırmaq. Təbii ki, çempion olmaq. İnşallah axşam Taylanda görüşürəm.
bir mənim orada bir həftə həm məşqim, həm də baxış olacaq mənə. Yəni qeyd elədim kimi Blorini rəsmlərindən. Və çox şey, yəni mənim bu səfərimdən mən deyərdim ki, mənim kariyeramda çox şey dəyişiləcəkdi.对方其实一轮进攻以后体力都下降，其实这个阿玉可以抓紧时间打一轮进攻。是，哎，前蹬是正确的，因为呢，这个篮方选手其实他对前蹬比较没有防备啊。如果去研究他过去的战斗的一个录影带就知道了，前蹬的距离平权，距离太近了一些。 Pərviz 41 döyüşün 38-ini qələbə ilə başa vuran, bunun 14-ünü nokautla bitirən idmançı bəli bizim fəxrimizdir. Uşaqlıqdan yəni tanınmaq həmişə mənim arzum olubdur. Şükür Allaha ki, bir idmançı kimi tanınmışam. Böyük bir fəxirdir idmançı kimi tanınmaq. Bayrağını dalğalandıran bir idmançı kimi tanınmaq mənim üçün fəxirdir.
Və şükür olsun ki, mən istəyimi, arzuma çatmışam müəyyən müddətdə.